Azərbaycanda kənd təsərrüfatının inkişafı ekstensiv formada aparılır. Amma bu proses intensiv formaya keçməlidir. Bu fikirləri səsli və açıqlamasında ekspert Afina Babayeva bildirib. Onun sözlərinə görə bugün dövlət tərəfindən aqrar sahənin dirçəldilməsi üçün bütün mümkün imkanlar görülməkdədir. Lakin kənd təsərrüfatında çalışan mütəxəssislər ekstensiv formadan intensiv formaya keçməklə bu prosesi daha da inkişaf etdirmək olacaq. Atılacaq addımlar sırasında şoranlaşan torpaqların da dövrəyə cəlb olunması lazımdır. Mən sizin diqqətinizi çatdırmaq istəyirdim ki, bizim ölkədə bugün 1 milyon 10 min hektar təxmini deyirəm, 10 mindən də hələ bir 1 milyon 10 mindən də çoxdur hektar taxıl əkilir və buradan götürülən orta məhsuldarlıq 27, ən yaxşı hallarda 30 sentner olur. Bax, bu böyük problemadır. Böyük problemadır ona görə ki, bizdən bir qədər aralı olan Avropada bir hektardan ən aşağısı 70-75 sentner götürülür. Deməli, bizim kənd təsərrüfatının o yetişdirmə prosesində olan proseslər, aqrotexnika mı deyim, təminat mı deyim, becərmə mi deyim, hələ lazımı səviyyədədir. Baxmayaraq ki, dövlət tərəfindən kifayət qədər su mənbələrinin yenilənməsi, kanalların çəkilməsi, irrigasiya sistemlərinə yaxşı maya qoyulur. Şoranlaşmış torpaqlarımız çoxdur. Eroziyə uğramış torpaqlar çoxdur. Bunlar əgər dövrəyə cəlb olunarsa, bizim əkdiyimiz bugün taxıl, dənli bitkilərlə ümumiyyətlə məhsulumuz 10 milyonu yox, 15 milyonluq ölkəni də tam qidalandırmağa imkan, doyuzdurmağa imkanı var. Müsahibimiz subsidiyaların da verilməsilə bağlı dəyişiklik edilməsinə zərur hesab edir. Belə ki, subsidiyalar məhsullarlığa verilməlidir. Bilirsiniz, başqa ölkələrdə subsidiyalar kənd təsərrüfatına orada da verilir. Həmi becərmə, həmi materiallara. Ancaq bunların hamısı bağlanılır son nəticəyə. Yəni, yüksək məhsuldarlıq və yüksək keyfiyyətli məhsul. Bugünləri Kənd Təsərrüfat Nazirliyindən alıb Fövqəladə Hallar Nazirliyinə verirdi taxıl fondu. Və orada da çox böyük, çox yüksək tələblər qoyulur bugünkü məhsula. O məhsul hələ bizdə yetişmir. Ona görə də çox vaxtı onlar almayandan sonra da taxılın keyfiyyətinə şübhə yaranır və onun dəyəri düşür. Bugün 230-240 manatdır tonu. Halbuki Qazaxıstandan gətirilən həmən məhsul 320-340 manat arasındadır. Bəli, və mən hesab edirəm ki, kifayət qədər o məhsul bizim özümüzdə yetişsə, bizim həm idxaldan asılılığımız, həm öz ölkəmizin, bu keçən il 217 milyon dollar pul xərclənilibdir taxılın gətirilməsinə. Kənd təsərrüfatına kreditlərin ayrılmasına gəlincə, Afina Babayeva sığorta məsələsinə baxmayaraq, istər dövlət tərəfindən, istərsə də banklar tərəfindən kənd təsərrüfatının inkişafına kifayət qədər kreditlərin ayrıldığını və bu prosesin gələcəkdə də davam etdiriləcəyini bildirib. İlham Əhmədov, Nazir Quliyev, Səs TV.